Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Ermənistan parlamentinin spikeri müavini Ruben Rubinyan bu ölkənin Türkiyə ilə dialoq prosesi üzrə xüsusi nümayəndəsi təyin ediləcək. Modernaz xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Van Hunanyan məlumat yayıb. Qeyd edək ki, bir neçə gün öncə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Ermənistanla münasibətlərin normallaşması üçün qarşılıqlı xüsusi nümayəndə təyin ediləcəyini bildirmişdi. Türkiyə keçmiş ABŞ səfiri Serdar Kılıçı Ermənistanla münasibətlərin normallaşdırılması üzrə xüsusi nümayəndə təyin edib.